Gəncə şəhəri Kəpəz rayonu ərazisində yerləşən yanacaq doldurma məntəqələrinin birində yanğınla nəticələnən partlayış baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri və Gəncə regional mərkəzinin müvafiq xilasetmə qüvvələri cəlb olunub. Həyata keçirilən təcili və təxirəsalınmaz tədbirlər nəticəsində qısa zamanda yanğının yayılmasının qarşısı alınıb. Yanğın saat 12:25-də söndürülüb.